Salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. İstəkli tamaşaçılar, həftənin ilk günüdür. Həftənin ilk günü yenə də doğrudan da necə deyirlər, başlayırsınızsa, o cür də uğurlu davam edir. Bugün artıq bizim səhnədən görürsünüz ki, səhnəmizi bir balaca, bir bəzək-düzək vermişik. Ləçəklər bizim gecənin sehri, bax bu səhnəsini bəziyib, gül çiçəklər bəziyib və onlardan çox. Gecənin sehrinə sehir qatan çox dəyərli qonaqlarımız var. Və bugün bizim Azərbaycanımızın çox sevdiyi, çox dəyərli bir sənətkarımızın işığına toplaşmışıq. Bugün Şamu İsayevin doğum günüdür. Doğrudan da Şamu İsayev Gədəbəy elinin, Gədəbəy bölgəsinin Nərman kəndində dünyaya göz açıb. Orada böyüyüb, o elin, obanın havasını udub, suyundan içib. Uşaqlığını orada keçirib. Və orta məktəbi bitirəndən sonra üz tutub Bakımıza, paytaxtımıza. Və bilirik ki, Şamu İsayev həkimdir. Tibb Universitetinə qəbul olur və ata-anasının sevincinin həddi-hüdudu olmur. Uzun illər Şamu İsayev həkim işləyir. Və Şamu İsayevin həyat və yaradıcılığına biz yenidən qayıdacağıq, amma qonaqlarımı təqdim edeyim. Bayaq dediyim kimi, hamımızın, xalqımızın çox dəyərli sənətkarı, çox sevdiyimiz, ecazkar səsi olan, bülbül kimi səsi cəhcəh vuran bizim hamımızın çox sevdiyi, çox sevdiyi Şamu İsayev. Xoş gəlmişsiniz Şamu müəllim və bizim Ağalar Bayramov, bədii qiraət ustası, əməkdar artist, Mədəniyyət və İncəsənət Universitetinin səhnə danışığı kafedrasının dosenti. Xoş gəlmişsiniz Ağalar müəllim, bizim ağalar, çox sevdiyimiz Ağalar Bayramov. Və Mədəniyyət və İncəsənət Universitetinin dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru Fəzail Miskinli. Siz də xoş gəlmişsiniz. Hamımızın çox sevdiyimiz, qələminə bələd olduğumuz, şeiri ilə könülləri oxşayan, çox sevdiyimiz şair Musa Ələkbərli. Çox sağ olun, təşəkkür edirəm. Və bizim gözəl bədii qiraətçimiz Bayram Əli Qazaxlı. Hər biriniz xoş gəlmişsiniz, dəyərli qonaqlarım. Və mən ansamblımızda təqdim edirəm. Axşama doğru ansambl qonağımızdır bugün. Ansamblın bədii rəhbəri Firdovsi Məmmətlidir. Gitarada və sazda Fəxri Alışov, sintezatorda Anar Bayramlı, klarnetdə Ramin Rafiqoğlu, sintezatorda Emil Əliyev, qarmonda Agil Fikrətoğlu, nağarada Əminağa Güləliyev və səs rejissorumuz Elçin Nəcəfli. Hər biriniz xoş gəlmişsiniz. Şamu müəllim, doğum gününüz mübarək olsun. Mən arzu eləyirəm ki, 100 yaşayın. Görün bu gün nə gözəl gündür, həftənin ilk günü. Və sizi qonşu kanalların birində də yüksək səviyyədə doğum gününüzü və sizi sevərlərin bəli iştirakı ilə sizə gözəl ad günü keçirildi. Amma biz də bir aydır bilirik ki, bugün sizin ad gününüzü və bu günü səbirsizliklə gözləyirdik ki, Şamu İsayevin bugün doğum gününü və onun çox dəyər verən, sevdiyi, sizi dərindən çox sevən sənət dostlarınızdan biz fikirləşdik ki, Şamu İsayev ümumiyyətlə çox sevərlər oldu və bizə müraciət elədilər ki, nə olar, biz də gələk təbrik eləyək, heç olmasa bir ürək sözümüzü deyək, biri dedi hədiyyəmizi verək, biri dedi bir mahnı ilə təbrik eləyək, amma mən qərara gəldim ki, əgər bizim istər sənət adamları, istər bizim dəyərli tamaşaçılarımız sizə bu qədər dəyər verir, amma mən fikirləşdim, çox dəyərli qonaqlarımız var bugün bilirsiniz. İndi hamısını siz çox sevdiyiniz bizim xalqımızın çox belə sevilən o simalarıdır. Mən onları bugün dəvət elədim ki, sizin könlünüzə, o ruhunuza oxşasın.
istər şeirlə, istər sazla, istər sözlə. Hörmətli Dilşad xanım, hörmətli Lider televiziyasının çox milyonlu tamaşaçıları, axşamınız xeyir olsun. Mən bugün çox qürur hissi keçirdirəm ki, öz ad günümü ürəyimin ən yaxın insanları olan, bax bu gözəl insanlarla bir yerdə qeyd edirəm. Burada əyləşənlərin hər biri mənim ən əziz istəkli dostlarımdır. Bərbaşdan Fəzail müəllimə, Ağalar müəllimə, Musa müəllimə, Bayram Əli müəllimə, öz adımdan, ailəmiz adından təşəkkür edirəm ki, vaxtlarını, qızıl kimi vaxtlarını onlar həsr eləyiblər, gəliblər burada ki, Şamı İsayevin ad günündə bir təbəssüm yarasınlar. Və o cümlədən axşama doğru ansamblını da salamlayıram. Dilşad xanım, bu ad gününü bildiyiniz kimi hələ bir ay bundan qabaq mən sizə söz vermişdim. Bəli. Eləcənə də yerinə yetirdim ki, mən el qızıma söz vermişəm. Çox təşəkkür edirəm, var olun. Mən gərək liderdə olum, lider televiziyasında olum və onlarla bir yerdə qeyd edeyim. Allah qismət eləsin, Allah qismət eləsin, bütün dostların ən əziz, ən belə şən günlərini, toylu büsatlı çağlarını belə dostlarla bir yerdə qeyd eləyək. Amin. İmkan olsa Amin, elə lider kanalında da siz onu işıqlandırın. Gecənin sehrində musiqi proqramını izləyənlərin hamısına çoxlu-çoxlu salamlar deyirəm. Çox təşəkkür edirəm, var olun. Doğrudan da bugün... Mən bir daha şahid oldum ki, bizim elimiz, obamız sizi nə qədər dəyər verir və necə sevir. Ümumiyyətlə, bütün Azərbaycanımız və o cümlədən Kətəbəy bölgəsinin, inanın, yüzlərlə zəngi gəlib. Biz elan vermişdik ki, Şamo İsayevin doğum günüdür. Nə qədər zənglər gəlir və bir daha şahid oldum ki, ay Şamo mənim, sizi nə qədər çox sevirlər. Kədəbəy cəmatı da ayrıca sevir. Mənim çox dəyərli qonaqlarım, Ağalar müəllim, Fəzail müəllim, Müsəli Əkbərli, Bayram Əli müəllim, yəqin ki, sizin də həm tamaşaçılarımıza, həm də bizim gözəl dəyərli insanımıza Şamo İsayevə ürək sözünüz var. Çox milyonlu Lider televiziyasının tamaşaçılarını salamlayıram. Bu gözəl səhnədə, bu gözəl pavilyonda. Dilşad xanım, var olun, siz qədir bilən insansınız. Yanvarın 15-i siz mənim üçün burada ad günü keçirdiniz, heç vaxt yadımdan çıxmaz. Amma Şamo İsayevin adı gələndə mən bura biraz təşbihlə danışım, qanadlarımla uça-uça gəldim. Bəli, telefonda... Açıq etiraf eləyim, bilirsiniz, kimə danışırlar, eləyirlər, fəxri ad filan, nə bilim nə, inanırsan, xalqın qəlbində yuva salmaq hər sənətkara qismət olmur. Və İstər yazıcı olsun, istəyir şair olsun, müğənni olsun, xanəndi olsun, dəxli yoxdur. Brend bir onun mahnısı var, onunla o möhür qoyur. Mənim ömrü boyu yadımdan çıxmaz, 99-cu ildə rəhmətli Ələkbər Kazımovski, Rauf Kazımovskinin oğlu, Allah ona da rəhmətləsin. Məmməd Arazın mənim senarim əsasında yol ayrıcında söhbət atdı, ədəbi teatrını çəkirdi. Və Məmməd Araz, Allah qona qəni-qəni rəhməsin, nə məsləhət bilsə yaxşıdır. Dedi orada, çox xahiş edirəm, Şamo İsayevin ifasında bəlkə bu yerlərə bir də gəlmədim. O leitmotivdir, o indi fonddadır, Astivinin fondundadır. Şamo qardaşım təhcə o mahnı ilə özünə, nətər deyim, qərar tutub bu musiqi sənətində. Elə bir ki, dağ şəlaləsidir, bax, oradan belə, nətər deyim, canım sənə desin, axıb, qaxıb qalıb gələr. Elə bir ki, insan özünü doğrudan da, bax, o Murov dağın zirvəsində hiss eləyir,
qəribli hissi də keçirsən, kövrəli nələr yoxdur səsdə. Qardaş, sən ürəkdən təbrik edirəm. Sənin bağını bağlıram, Şamil. Sən dəyəri sənətkarsan, sən vüqarlı sənətkarsan. Bax, burada Musa müəllim əyləşib, sən halal adamsan, halal. Halal sənətkarsan, qardaş. Səni mən kiməsə quyruq bulayan görmədim. Ondan sonra kiminsə qabağında əylən görmədim. Elə fürsətdən istifadə edirəm. Bizim çox dəyərli şairimiz Eloğlun, mənim də dostum Musa Ələkbərlinin bir şeirini söyləyəcəm sənin şərəfinə. Olur mu? Oldu. Ay şair, dilində daim car olsun. Ay aşıq, sazında çal halalı. Hər eldə obada bir şuvar olsun maya təmizliyi, mal halalı. Kişi kişi kimi baxsa qadına, qadın ləkə olmaz kişi adına. Halallıq dərsi keç öz övladına, öyrət itinə də yal halalı. Zor ilə qovulsa el obasından, bir könül qurtarmaz yurdun yasından. Quş da peri düşər öz yuvasından, olmasa yuvada fal halalı. Heç yana tələsmə bıçaqda çatda, bir xalça üstündə dizini qatda. Arı saxlayanlar çoxdur həyatda, hər kəs də olmuyor bal halal. Halal ocaqdansan, harama yadsan, bu halal ömürlə nayşan ol, nə qədər şansan. Kimin süfrəsində bir tikə dadsan, süfrədən durmamış al halal. Bu şeiri ad eylə əsl loğmana, bu şeiri ad elə əsil loğmana. Haram qarışmasın halal loğmana, yeri də, göyü də döndər doğmana, ömür kitabına sal halal. Alov yağdırırsan çılığın gözündən, yüz ocaq alışır bizcə közündən, hər gün gül dərsən gözəl üzündən. Ay Musa, yadına sal halal. Sənin halal ömrünü rəydən təbrik edirəm, qardaş. Var olasan, bağırma basın. Sağ ol. Çox var olun, çox təşəkkür edirəm. Çox gözəl belə anla başladı, gözəl şeirlə başladı. Bəli, pozitiv. Bəli, bəli. Ağlar müəllim olan yerdə də doğrudan da ab hava o qədər də gözəlləşir. Sazımız, Fəzail Miskinlinin barmaqlarından, könlündən qopan o sazın səsi. Şairimizin misraları, Ağalar Bayramovun səsləndirməsi, Bayraməli müəllimin o gözəl şeirləri və bizim çox dəyərli, çox sevdiyimiz, bizim hamımızın sevdiyi Şamu İsayevin ifasında gözəl əlbəttə ifaları işləyəcəyik. Bu anda deyirəm, elə Ağalar müəllim nə gözəl başladı. Aha. Davamı sizdən gəlsin. Sizdən gəlsin. Mən istəyərdim Musa müəllim dürək sözünü desin. Buyursun. Fəzail müəllim dürək sözünü desin. Bayram Əli müəllim də desin. Sonra oxuyaram. Mən əvvəla Lider televiziyasının bütün əməkdaşlarına öz minnətdarlığımı bildirirəm. Dinləyicilərini də salamlayıram, ürəkdən salamlayıram. Və özümü çox xoşbəxt hiss eləyirəm ki, mənim elə oğlum Azərbaycan xalqının sevimli sənətkarı Şamanın ad günündə iştirak eləyirəm. Dilşad xanım, çox sayılı mənə zənglər oldu. Heç bilmirdim bunlar hardan biliblər ki, mən bu gecə mən burada olacam. Bax, dostum Çingiz Abbasov mənə xüsusi şey elədi ki, Dilşad xanıma da minnətdarlıq ilə Şamanı da təbrik edir. Tovuzun qandallar kəndində. Bəli. Və Gədəbəydən, Gədəbəyin ağsaqqallarından biri, bizim gözəl dostumuz, Ağalar müəllimində mənim də dostumuz Məzahir Əliyev zəng vurdu. Və iki dəfə zəng vurub, deyir, istəyirsən saat 10-da da zəng eləyim ki, yadına salım. Dedim, Məzahir müəllim, yadımdan çıxmaz. Dedim, mən bütün Gədəbəylərin adından, Tozluların adından, Qərb zonasının adından Şamo müəllimi təbrik elə və Dilşad xanıma dedi, mənim minnətdarlığımı bildir. Onun qədir bilənliyinə görə, çox qədir bilən bir insandır Dilşad xanım. Nə yaxşı ki,
Nə yaxşı bu gecə burdayıq və Şamanın bu sevincinə şərik oluruq. Nə gözəl, nə gözəl və mən ona şeiri də həsr eləmişəm. Sonra oxuyaram da, sonra bir ayrı. Fəzail müəllim. Fəzail müəllim buyurun. Fəzail müəllimin ürəyi doludur. Dişat xanım, çox sağ olun. Mən də öncə bu gözəl verişin izləyicilərini salamlayıram və sizə təşəkkür edirəm ki, bəyəq ağlar müəllim qeyd elədi. Bizim də burada ad günümüz qeyd olub. Ancaq inandırım ki, mən öz ad günümdə bu qədər sevinməmişdim. Nəyə görə? Çünki bugün Azərbaycan milli musiqi mədəniyyətinə öz töhfələrini vermiş. Azərbaycan ifaçılığında, xüsusən də aşıq sənətinin təbliğində və milli musiqimizin təbliğində böyük xidmətləri olmuş və öz töhfəsini vermiş, bir daha qeyd edirəm, dəyərli sənətkarımız və böyük sənətkarımız Şamon müəllimin ad günü burada qeyd edirik. Ağlar müəllim bayaq çox gözəl qeyd elədi. Şamon müəllim, mən Şamon müəllimi 24 il bundan əvvəl tanıyıram. 1995-ci ildə biz bir toyda tanış olduq, mən onda tələbə idim. Və Şamon müəllimin o vaxt ki, necə bir kişi kimi qürurlu bir kişi olmağını, bir dəyanətli bir kişi olmağını, bir alicənab bir kişi olmağını mən bugün də şahidiyəm. Üstündən 25 il keçib, amma doğrudan da Şamon müəllim hər zaman başını dik tutan bizim sənətkarlarımızdan olub. Sözün əsl mənasında kişi sənətkar olub, ha, sənətkar yox, kişi sənətkar olub. Və xüsusilə onu da qeyd eləmək istəyirəm ki, bayraqlar müəllim qeyd elədi, bizim Şamon müəllim bizim klassik aşıq havaları ki var, onu ansambla gətirdi. Ansambla gətirdi və ansambulda böyük bir təbliğata çevrildi və Şamon müəllimdən sonra bir neçə müğənnilərimiz var ki, Allah qəni rəhmət eləsin, hələ yer gəlmişdən onu da qeyd edeyim və yəqin Şamon müəllim də onu qeyd edəcək və bir də mən heç vaxt onu unutmuram, aşıq havalarını bizim ansambula gətirən bizim böyük sənətkarımız Baba Mahmudoğlu da olmuşdu. Bu iki sənətkardan başqa, bu sahədə, bu istiqamətdə bu sənəti xidmət edən olmayıb və gözəl qeyd elədi bayraqlar müəllim, Məmməd Arazın məşhur şeirini bəlkə bu yerlərə bir də gəlmədi. İncə gülü havası üstündə Şamon müəllim bütün Azərbaycanla bunu bir elədi. Və hətta o havanın adını qeyd edeyim, Şamon müəllim də yazdım, təsdiq eləyəcək. İncə gülü havası kimi tamamilə artıq insanların təfəkkürünün, yaddaşından silindi. Deyirdilər ki, ağalar müəllim, üzr istəyirəm, Şamon müəllim, xahiş edirəm, bəlkə bu yerlərə bir də gəlmədin. O havanı oxu. Bəli, İncə gülü demirdir. Şamon müəllim onu təsdiq edəcək. Və Şamon müəllim doğrudan da həm gözəl sənətkar olmaqla yanaşı, həm də çox dəyərli bir Azərbaycan oğludur. Mən iki qat fəxr eləyirəm. Birinci, fəxr eləyirəm ki, Şamon müəllimlə mənim 24 ildə dostluğum var, bir Azərbaycanlı kimi. İkinci, bir üstə gəldə var ki, fəxr eləyirəm, həm də Şamon müəllim mənim el oğlumdur, Cəbə Vəli. Çox təşəkkür eləyirəm, var olun. Bayram Əli müəllim, sizin də ürəyinizdə mən bilirəm ki, doludur, təbrikiniz var. Var olun, Dilşad xanım. Ya qonaq, ya qərib, ya səyyah olsan, belə gedirmisəsən? Olar, o gedir. Aç, buyurun. Əlağa kürtü halində de gəlsin. Bəli. Ya qonaq, ya qərib, ya səyyah olsan. Harada könül asan mahnı eşitsən, dinləsən ürəkdən qopan bir hava, görsən qonaq sevən bir el, bir oba, görsən açıq ürək, mehriban sifət, görsən təmiz duyğu, təmiz məhəbbət deməli əzizim bizim ildəsən, Şirvanda, Qarabağda, Muğanda ya mildəsən, ya kürün arazın qırağındasan, bir söz Azərbaycan torpağındasan, gözəl bir məkandasan. Azərbaycanın paytaxtı, döyünən ürəyi, elm, mədəniyyət, təhsil ozağı Bakı şəhərində, bax bu gözəl məkanda. Xoş gördük sizləri. Lider televiziyasının rəhbərliyi başda olmaqla bütün əməkdaşlarına salam olsun. Salam olsun bizi izləyən milyonlarla televiziya tamaşaçılarına. Salam olsun el sənətkarlarına. Şamon müəllim şəxsiyyəti, istedadı, dilinin şirinliyi, qəlbinin genişliyi, yüksək ünsiyyət mədəniyyəti olan gözəl bir insandır. Şamon müəllim milyonlarla insanların sevgisini, hürmətini, məhəbbətini qazanan gözəl bir insan. Səsində el nəfəsi duyulan, səsi ellərin qəlbinə yatan gözəl bir müğənnidir. Mən ürəkdən sevinirəm ki, mənim Şamon müəllim kimi dostum var. Ad günün mübarək olsun, mənim əziz qardaşım. Çox təşəkkür edirəm, var olun və reklam dəqiqələri çatdı, qapımızı döyür. Elə isə reklama bağlanaq, sonra söhbətimizə davam edəyərik.
Arzu Şadlıq Sarayı, müasir işıq effektləri ilə tərtib edilmiş 100-150 nəfərlik banket zalımız, 350-600 nəfərlik VIP zalımız artıq xidmətinizdədir. Siz burada milli, Avropa və Şərq mətbəxinin ən ləziz təmlarını dada və Şadlıq Sarayının sizin üçün təşkil etdiyi bir çox möhtəşəm fürsətlərdən yararlana bilərsiniz. Öz xoş günlərini bizə həvalə edənlərə Şadlıq Sarayımız, müasir rəqs qrupu, təntənəli aş mərasimi, tort, zər və şar yağışını kranla çəkilişib hədiyə edəcək. Bakıxanov qəsəbəsində yerləşən Arzu Şadlıq Sarayının əlaqə nömrələri 012-428-3333, 050-428-3332. Bəli, dəyərli tamaşaçılar, Arzu Şadlıq Sarayı yenicə təmirdən çıxıb, 100-150, 300-600 nəfərlik tutumu olan geniş, çox dəvdəbəli olan zalları ilə və ləziz xörəkləri ilə sizləri gözləyir. Və dəyərli tamaşaçılar, onu da deyim ki, Arzu Şadlıq Sarayının rəhbərliyi tərəfindən özəl bir hədiyyə var. Elə isə yubanmayın, o hədiyyənin sahibi olmaq istəyirsinizsə, Arzu Şadlıq Sarayına üst tutun. Üst tutun, gedin toyunuzu, nişanı orada eləyin ki, o özəl hədiyyənin sahibi olun. Nişan mərasimləri, toy, bu dəqiqə artıq məhərrəmlikdə bitir. Əlbəttə, gedin, çox özəl hədiyyədir, onu mən demirəm. Çünki gedin, özünüz alın, sahibi olun. Onda biləcəksiniz ki, özəl hədiyyə nədir və nə deməkdir. Çox önəmlidir. Elə isə yubanmayın, dəyərli mənim əziz tamaşaçılarımız. Və qaydaq yenə də bizim çox sevdiyimiz, dəyərli, hamımızın sevdiyi dəyərli insanımız, ziyalımız, bizim gözəl müğənnimiz, gözəl həkimimiz, bizim Şamo İsayev. Şamo İsayev deyəndə doğrudan da ən qürur verici odur ki, bir insan fərqi yoxdur. O bayaq ağalar müəllimdə siz də dediniz ki, o ad alma filan, bilirsiniz, əgər insanı xalq sevirsə, deməli o xalqın sənətkarıdır. Xalq sevirsə, xalqın şairidir, xalqın müğənnisidir, xalqın artistidir, xalqın həkimidir, xalqın müəllimidir. Əsas xalq sevsin və çox dəyərli insanları öz sözü ilə, səsi ilə, sənəti ilə sevdirirsə, bax, əsl sənətkar, fərqi yoxdur, hansı sahənin adamınsa, bax, əsl dəyərli Azərbaycan oğlu odur. Və ahınız dağlara daşlara, Şamı müəllim. Mən bilirəm ki, siz xəyallar aləmində bəlkə də o uşaqlıq illərinizə qayıtdınız. O kəndin enişli, yoxşlu, çıngırlı, daşlı o yerlərinə qayıtdınız. Onu mən 100% əminəm ki, belə oldu. İnsan bir ah çəkirsə, müəyyən yaşınızın elə gözəl bir çağıdır ki, o qədər gözəl bir çağıdır ki, yəni bu yaş, bu çağ, insanın bu yaşının bu çağında insan doğrudan da ən həyatının ən önəmli bir anıdır. Bax, bu anda nə düşündünüz, niyə köks ötürdünüz? Dilşad xanım, illər üstünə il gəlir, Allahın verdiyi ömrü, Allahın nə tər buyurubsa da Allahımız o cür nə biz yaşamalıyıq. İkinci bir tərəfdən, bir anlığa xəyalımdan keçdi, deyim, deməyim. Çünki evladımın ad gününlə mənim ad günümün arasında ağlar məlim, 2 gün fərq var. Ay, nə güzel. Oturublar Almanyada, indi bizə baxırlar. Şahanə qızımın ad günüdür. O da tərəzi bizimləndir. Təbrik edirik. Bugün hamıdan səhər tezdəndən birinci o qızım zəng eləyib Almanyadan ki, təbrik eləyib. Mən də onu təbrik eləmişəm. İndi valla oxunası deyiləsi çox sözlər var. Ancaq icazənizlə bir musiqi bu əziz gündə
qonaqlarımıza, tamaşaçılarımıza fərman eləyək. Buyurun. Buyurun musiqiçi qardaşlarım. Düşer bağ ile bostan arasında aşıklığımı varmadı dil eyliyim ishar tüm perde gerek bendeyle sultan arasında ya canı ya cananı derler Ayşem o bana terk et ya Rab nece gör kaldım ki can arasında yandıqca fəraq ateşinə pak oluruq biz kamilləşirik vəsl ilə hicran arasında eşq ateşinə kafər deyə ney zahidi biz öv yox hər qızə eşq ilə iman arasında əmbər belə meydan oxumazdı bizə kafər birlik əgər olsaydı müsəlman arasında görsəydi rəqibiyə gözü qəmləm çıxacaqdı ay, ay, ay görsəydi rəqibin gözü qəmləm çıxacaqdı mən məst idim ol gözləri xumardı bir mən göylərdə həsətdən baxdıqca yanırdı dövrəmdə gəzən sabit-i səyyardı bir mən bir çeşmə kənarıydı qədəh lalə təkəldə ayar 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 ayaman ey bir çeşmə kənarıydı qədəh lalə təkəldə canan özü saqib meyi günlardı bir mən vahid
yanıram Xatirə gəldikcə bu aləm Gülşəndə idim Seyridə bir yar idi Bir mən Ayamam Yarım aman Anam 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 eyim ay Tellərin yandara qız Ay qaşı gözü qara qız Eylə dərdimə çara qız Ay qaşı gözü qara qız Tellərin yandara qız Eylə dərdimə çara qız Ay qaşı gözü qara qız Eylə dərdimə çara qız Töküzə qurbanam xumar gözə Yar zülfünü töküzə qurbanam xumar gözə Dünən dedin gəlmədim bar bugün gəl bizə Dünən dedin gəlmədim bar bugün gəl bizə Ellərin yandara qız Ay qaşı gözü qara qız Eylə dərdimə çara qız Ay qaşı gözü qara qız Ellərin yandara qız Eylə dərdimə çara qız Ay qaşı gözü qara qız Şadlıq Sarayı, müasir işıq effektləri ilə tərtib edilmiş 100-150 nəfərlik banket zalımız, 350-600 nəfərlik VIP zalımız artıq xidmətinizdədir. Siz burada milli, Avropa və Şərq mətbəxinin ən ləziz təmlarını Dada və Şadlıq Sarayının sizin üçün təşkil etdiyi bir çox möhtəşəm fürsətlərdən yararlana bilərsiniz. Öz xoş günlərini bizə həvalə edənlərə Şadlıq Sarayımız, müasir rəqs qrupu, təntənəli aş mərasimi, tort, zər və şar yağışını kranla çəkilişib hədiyə edəcək. Bakı X
Xanov qəsəbəsində yerləşən Arzu Şadlıq Sarayının əlaqə nömrələri 012-428-3333 050-428-3332. Bəli, dəyərli tamaşaçılar, bizim gördüyünüz kimi Arzu Şadlıq Sarayı, bir daha təkrar edirəm, yericə təmirdən çıxıb 150-300-600 nəfərlik tutumu olan gözəl, çox belə zövqə oxşayan zalları və ləziz xörəkləri ilə siz dəyərli tamaşaçıların qulluğundadır. Və sarayın rəhbərliyi tərəfindən özəl hədiyyə də var. Elə isə yubanmayın. Arzu Şadlıq Sarayına gedin. Toy, nişan, ad günü fərqi yoxdur. Gözəl anlarınızı bax orada qeyd edin. Qeyd edin və özəl hədiyyəni əldə edin. Və bir daha dəyərli tamaşaçılar, telefon nömrəmizi xatırladıram. 513-8-06 telefonu ilə bizim çox dəyərli bugünkü qonaqlarımız və bizim əlbəttə bugün adına işığına toplaşdığımız bizim dəyərlimiz Şamo İsayevin işığına toplaşmışıq. Könlünüzdən, ürəyinizdən keçən əlbəttə, xoş arzuları, xoş niyyətləri demək istəsəniz, buyurun, zəhvırın və bizim Şamo İsayevin qızı bizim Almaniyada yaşayır. Elə Şamo müəllimin gözəl ifası oldu. Bu da atadan qızına gözəl bir təbrik. Bir daha təbrik edirəm Şahinə xanım və uzun ömür, can sağlığı, xoşbəxt xanımlara yalnız xoşbəxt anlar yaraşır. Xanımlar xoşbəxt olmağa layiqdir. Ömrünüzün hər saniyə, dəqiqəsi musiqi ilə və əlbəttə can sağlığı, ömür, gün yoldaşınız olsun daim. Yalnızdan əskik olmasın. Eləcə də ailənizin və bugün elə mən bilirəm ki, sizin ürəyinizdən evladın ata-anaya nə gözəl arzular var. Elə sizin o içinizdən qopan gözəl arzuları elə biz, xalqımız və bugünkü dəyərli qonaqlarımız sizin əvəzinizdə də biz çatdırırıq Şamo müəllimə. Bir daha ad gününüz mübarək olsun. Bir telefon bağlantımız var. Alo. Alo. Bəli, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, Dilşad xanım. Kiminlə danışırıq? Gəncə şəhərindən Seyid İqarlıq sizin narahat edən Tamitin Ləyitini. Buyurun, eşitirik sizi. Dilşad xanım, sizə özlərin minnətdarını bildirirəm. Bizim gözəl sənətkarımız Şamo İsayevi ad günü qeyd edirsiniz. Şamo müəllim, həyatda sizə sağlam can arzulayıram. Ağamın cəddi, ocağı daim sizə dayaq olsun. Ailənizin üstünə nəsion yaxsın. Evdən olmadı nəsion. Çox təşəkkür edirik. Çox sağ olun zəngə görə minnətdarıq. Çox sağ olun. Və indi Şamo müəllimin o gözəl ifasından sonra mən deyirəm, indi Musa Ələkbərlinin ifasında bir şeir və bir əlbəttə Fəzail Miskininin ifasında bir saz və bizim çox dəyərli qirayətçimiz Bayram Əli müəllim də öz şeirini desin. Dilşad xanım, mən Şamo müəllimi 40 il bundan əvvəl 1980-ci ildə tanış olmuşuq. O da sizin mikrofondan danışın, zəhmət olmasa. Bunu şeir deyəndə deyərsiniz. Buyurun. Necə tanış olmuşuq? Şamo müəllim mənə zəng vurdu və dedi ki, sənin şeirlərinə musiqi yazmışam. Mənim iki şeirimə musiqi yazdı və oxudu onu. Mənim şeirimə musiqi yazmağına görə yox. Şamo müəllimin, mən elə bilirəm ki, sevilməyinin ən ümdə cəhətlərindən biri onun zövqüdür. Çox yüksək zövqlü. Sözə həssas bir müğənnidir Şamo müəllim. Mənim şair dostum, o keçən verilişimizdə Adil Cəmil, çox istedadlı şairimiz Adil Cəmil mənə zəng vurmuşdu. Şamo müəllimə də zəng vurur. Dedi, Şamo müəllimə də zəng vurmuşam, sənə də zəng vururam. Şamo müəllimi mən çox istəyirəm. Bilirsən, deyir, niyə? Onun sözləri seçmək, o zərgər dəqiqliyində seçir o sözləri və mən deyir, hələ ilk şeirlərimi yazırdım. Bir də gördüm, Şamo müəllim mənim şeirimi muğam üstə oxuyur. İlk dəfə deyir, mənim şeirimi muğam üstə oxuyan Şamo müəllim oldu. Bugünkü sizin təbrikiniz nə olacaq? Bugünkü mənim bir şeir təbrikim var. Buyurun, o birisi mikrofonla müşayiət edin, buyurun. Səsin
şəlalə tək çağlamağı var. Bulut tək hönkürüb ağlamağı var. Yolçunu yolundan saxlamağı var. Bu mehri ülfəti Şamada gördüm. Əl çatmaz zirvədə dinə bilir səs, mələk qanadında inə bilir səs, bir şehrə ofsuna dönə bilir səs, gördüm bu hikməti Şamada gördüm. Səsin ummanında batmaq olurmuş, səsin sığalına yatmaq olurmuş, Davud məqamına çatmaq olurmuş, bu sirli qüdrəti Şamada gördüm. Alilər dilində adi imiş səs, bənzərsiz, oxşarsız, nadir imiş səs, dünyada hər şeyə qadir imiş səs, bu əzmi, cürəti Şamada gördüm. O səsdə bir səma ənginliyi var, bulaq duruluğu, təmizliyi var, Yaşıl ormanların zənginliyi var. Nədir dağ sikləti Şamada gördüm. İstən oxuduğu sözə can verir, yandığı ocaqda közə can verir. Sözü canlandırır, bizə can verir. O çağlar sənəti Şamada gördüm. Taleyin tufanı fələyin qəsdi, əsli başı üstdən, çox erkən əsli. İndi Şamo adı özünə bəsdi, bu şöhrətli adı özünə bəsdi. Səbri, dəyanəti Şamada gördüm, bükülməz qaməti, əyilməz qaməti Şamada gördüm. Şamo müəllim, mən sizi ürəkdən təbrik edirəm. Mən arzu edirəm ki, siz 100 yaşınıza qədər belə çağlar oxuyasınız. Sizin səsiniz sayların, bulaqların səsidir, təbiətin səsidir, bülbüllərin səsidir. Sizin sənətə gəlişiniz mənim yadımdadır. Bütün Bakı, bütün Azərbaycan sizdən danışırdı. Allah sizi qorusun, bu səsi qorusun və bu məhəbbəti qorusun, bu çağlar sənəti qorusun. Amin inşallah, amin. Və Fəzail Miskininin ifasında gözəl bir ifanı da eşidək. Sonra Bayram Əli müəllim də öz şeirini desin.
Fəzail müəllim. Var sağ olsun. Sağ ol, ay Fəzail müəllim. O barmaqlarınız var olsun. Doğrudan da bu gözəl ifa bizim Şamo müəllim üçün çox belə gözəl bir təbrik oldu. Var olasınız. Əsas odur ki, bugün Şamo müəllimin o könlünü sevindiririk, könlünə yol tapırıq. Həmişə eşidirik ki, Şamo müəllimin gözəl ifasını dinləyirik. Amma bugün Şamo müəllim, bax, sizin kimi dəyərli dostların ifasında o gözəl ifalarla, sazın, sözün sehrinə düşməklə dincəlir. Aşıqlar demişəm. Onda aldı görək ağalar Bayramov nə dedi, tamaşaçılar nə eşitdi, nə məsləhətdir? Ağalar Bayramov, bəli, tamaşaçıların bu saat könlünə yol tapacaq. Mütləq. Amma bizim bir qonağımız gəlib. Gəlsin, eşidir ki, edersin. Bugün Şamo müəllimin ad günüdür. Bizim çox hörmətli aşığımız Sərdar müəllim gəlib. Sərdar müəllim özü də qonaqlıq söz veribdir. Hə, Gədəbəydən bir qara quzu gətirib. Et, bax, görürsünüz, xəbər olmadan təbrikə gələn belə olur. Hay qadan alım, çox sağ ol. Çox sağ olun. Hoş gəlmisiniz. Sağ olun. Sağ olun. Hoş gəlmisiniz. Buyurun, orada söz, mikrofonu götürün. Öz sözünüzü buyurun, deyin. Təbrikə gəlib. Çox sağ olun, Dirşad xanım. Sizə mən dərin təşəkkürümü bildirirəm. Çünki bizim çox hörmətli Azərbaycanımızın, yəni Gədəbəyin yox, Azərbaycanımızın fəxri olan gözəl bir insan, gözəl sənətkar, keyfiyyətli sənətkar qardaşımız Şamo İsayevin büyünləri, doğum gününü bu gözəl kanalların lideri olan lider kanalında keçirirsiniz. Mən hər birinizi salamlayıram. 83-cü ildən mən gözəl insanı Şamo qardaşımızı tanıyıram. Bircə dənə üz görmüşəm o kişidə. Kişidə bir üz olar. Dediniz, mənim özüm də gördüyümü deyirəm də, yəni heç kimin onun qəlbi elə çox saf sular kimi, içməli sular kimi çox təmizdir. Hələ heç kim barmağını yuma bilməz ki, sənətkərlər arasında biraz baxıllıq olur. Barmağını yuma bilməz ki, Şamo müəllim kimisə arxasınca ya onu pisləsin, ya nə iləsin. İstedadlı adamlarda paylaşılır olmur. Bəli, ola bilər. Çox gözəl. Ona görə də mən bu günləri eşitdim Gədəbəylilər adından. İlə su səmitin axar. Gədəbəylilər adından gəldim ki, təbrik eləyəm. Və ayın 26-sı, onsu da qonaqlıq mənim boynum olur. Hamınızı dəvət eləyirəm. Hər birinizi, mənim qonağımsınız, Şamo İsayev başda olmaq şərt. 26-sında. Buyurun. Bədirşət xanım, özünüz də. Qarabağlar bir Gədəbəyin mətbəxi var. Buyurun. Saat 6-da. Yox, buyurun, görə, əsas sözünüzü deyin, vaxt reklama yaxınlaşır. Əsas sözüm mən can sağlığı, uzun ömür. Necə görmüşəm həmin səs yerində, həmin xəsiyyət yerində, həmin gözəllik yerində. Mən yenə deyirəm, bağrıma basıram, öpürəm, mən fəxr eləyirəm. Fəxr eləyirəm. Şamo müəllim kimi bizim el oğlumuz var. Şamo müəllim kimi gözəl insanımız var, gözəl müğənnimiz var. Allah uzun ömür versin. Çox sağ olun. Allaha tapşırıram sizə... sizi. Həmişə Allahın əli çiyninizdə olsun. Çox sağ olun. Və sizlərə can sağlığı. Çox sağ olun. Sağ ol, sağ o dəyərli vaxtınızı, bax, gəlib bu cür diqqət getirdiyinizə görə mən sizə təşəkkür eləyirəm. Var olun. Allah sizi qorusun. Siz gedin quzuyu hazırlayın. Biz gələcəyik. Bəli. Mütləq, mütləq. Bizim başımızın tacı. Çox təşəkkür eləyirəm. Var olun. Allah sizi qorusun. Bir şey də unutdum. Bizim Azərbaycanımızın fəxri olan gözəl saz ustası mənim qardaşım, sənə can sağlığı, sənin Allah barmaqlarını... Sərdar müəllim, doğrudan da. Ürəyiniz doludur. Allah qoysa bir gün, bax elə o ürəyinizdən qopan sözləri eşidəcəyik. Təşəkkür eləyirəm, var olun, minnətdaram. Çox sağ olun, təbrikə görə. Dədə Ələsgərin bir sözü var, deyirdi ki, ruhuna qurban olum. İgidlər olmasın məğrur, fəthin üsrət xudadandır. Bir Allah istəyən şəxsi sevər, küllü mahal istər. Mən bugün bu doğum günündə sənə Allah öz mehrin salıb, ay qardaş, xalqın məhəbbətin qazanımsa. Portret şeirlər deməyəcəm. Özün bilirsən ki, ağalar Bayramov hər yazılan şeirə şeir demir. Bir var şeir, bir də var poeziya. Məmməd Araza ünvanlanmışdım vaxtında, Məmməd Arazan deyəcəm. Amma ondan əvvəl Alman fəlsəfəsinin banisi Kantın bir sözünü deməyi özümə borc bilirəm. Musiqi insana zövq verir. Amma əsl poeziya isə zövqlə bərabər həm də cəmiyyəti, insanları tərbiyələndirir. Aldı görək qardaşın ağalar Bayramov, ulu Məmməd Arazan, amma ondan əvvəl Bircəbənd, Qubadlı rayonunun Qaracallı kəndindən olmuş, çox cavankən dünyasını dəyişmiş
Əlağa qardaşımdan bir bət şeir deyəcəm. Əvvəl onu, sonra da ruhuna qurban oldu Məmməd Arası. Və bu poeziya ilə, şeirlə yox ha, bu böyük poeziya ilə sən ürəkdən təbrik edirəm, əziz qardaş. Sağ ol, sağ ol, əziz qardaş. Adamlar qəribə olubdur, vallaha. Ən ağır dərdə də heyrəti çatır. Nəfsi qatar çəkən millət var Allah, bir tətik çəkməyə qeyrəti çatır. Nəhirləri döndər belə haqqa sarı, haqq qapısın açmır atan haqq açarı. İnadınla imadınla haqqa sarın, bu millətin dərdi səri. Min şahlar, min şahlar. Dağ aranda aran dağda olan yerdə, yurttaş adlı yurt dağdan olan yerdə, baş gödəndən aşağıda olan yerdə, bu millətin dərdisi min şahı. Tanrım, Tanrım məni məndən qoru bu yaşda, hər döngəyə döndərməyim döngəmi, boyaqçıdan borc almayım rəngimi, zurnaçıya pay verməyim cəngimi. İnsana yad insanlığım göyərsə, köhnə kösöy şeytanlığım göyərsə, yaxşı şumda yamanlığım göyərsə, Tanrı məni məndən qor bu yaşda. Döyülməkdən əylməyim qorxulu, bir qədəhdə ərməyim qorxulu, bir ipliyə əyrilməyim qorxulu, Tanrı. Tanrım, Tanrım, məni məndən qoru bu yaşda. Bu dəyirman nahaqqı dən, haqqı dən. Böləm böldü nahaqqı tən, haqqı tən. Nahaqqa tən olan yerdə haqqı tən, Tanrım. Tanrım, məni məndən qoru bu yaşda. Birdən çaşan yeni dəbdi desələr, hırıltıya nə qəhqəhli desələr, qarıltıya nə cəhcəhli desələr, Tanrım, Tanrım, məni məndən qoru bu yaşda. Birdən saşan yeni dəbdi desələr, hırıltıya nə qəhqəhli desələr, qarıltıya nə cəhcəhli desələr, Tanrım, məni məndən qoru bu yaşda. Tapqır bildim, quşqun bildim yaltağı, alçağa da alçalan gör alçağı. Ağlamalı bir məqamda çal çağır, Tanrı, məni məndən qoru bu yaşda. Bəla odur, dəmli ola bu dəstgah, sonra ipək nəmli ola bu dəstgah. Sonra Allah uzaq arasın, məzar yönlü ola bu dəstgah. Tanrı, Tanrı, məni məndən qoru bu yaşda. Ömrüm boyu sevincək ol, gülər ol, Ayşan ol. Duyan ürəklərin ehtiyacı ol. Bir cənnət bağında sərv ağacı ol. Bürünsün həmişə yaşla ömür. Qardaş, çağlar bulağını qurutmayasan, yanar ocağını soyutmayasan, səni unutmazı unutmayasan, qoy dönsün məhəbbət yaşına ömrü. Yaşın nədir ki, incə bir xəyal? Biraz da sevincdir, biraz da kamal. Bugünkü gördüyüm tərabətlə gəl, Ayşamo, dəyməsin heç namərd daşına ömrü, namərd daşına ömrü, öpürəm. Bayram Əli müəllim indi gözəl bir şeyini deyəcək, təbrik edəcək, amma bir telefon bağlantımız var Bayram Əli müəllim. Alo. Salam, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mənim əzizim, dəyərlim, Gədəbəyimizin, elimizin, obamızın qeyrətli xanımı Dilşad xanım, Nuraldır sizi narahat eləyən, Nural vilayət oğlu. Hə, eşdirik Nural, axşamınız xeyir olsun. Dilşad xanım, bu diqqətiniz üçün ilk öncə sizə sonsuz təşəkkürümü bildirirəm. Biri-birindən gözəl qonaqlarınızı da hər birini salamlayıram. Allah can sağlığı versin. Ağalar müəllimi, Fəzail müəllimi, digər qonaqlarınızı. Qaldı ki, bizim səbəbkarımız böyük xanəndə, böyük sənətkar Şamo müəllim. Şamo müəllim İlk öncə mənim əmimdir, əmi kimi təbrik edirəm. Allah ona can sağlığı versin, elimizin, obamızın
fəxridir, böyük insanıdır. İlk dəfə olaraq bir şeyə vurğulayım ki, bəlkə də Şamo müəllim yadından çıxardı. Bizim adımıza Nural balam, Tural balam, Misal balam gözəl bir mahnı qoşmuşdu. Bəlkə də yadındadır. Atamın çox yaxın dostu olub, məni çox keçmişə qaytardı. Çox-çox üzr istəyirəm sizdən, mən biraz qıraqda olduğum üçün əslində mən gəlib Şamo müəllimi orada təbrik eləməli idim. Allah ona can sağlığı versin, Allah ona uzun ömür versin. Vilayət İbrahimovun oğlu. Bəli, bəli, bəli. Çox sağ ol, ay Nural. Çox təşəkkür edirəm, var olasan. Diqqətinə görə minnətdaram. Sağ ol, çox sağ ol. Buyurun, Bayram Əli müəllim. Siz... Oxunub, tükənib bir kitab kimi. Bu ömrü təzədən yaşayan gərək. Anlaya bilmədim bir cümləsini. Bu ömrü təzədən yaşayan gərək. Kimə axır, kimə əzəlmiş dünya? Kimə çiçək, kimə xəzəlmiş dünya? Ay Allah, nə qədər gözəlmiş dünya? Bu ömrü təzədən yaşayam gərək. Mən haqqın haqdan seçə bilmədim. Həyat sınağından keçə bilmədim. Xoşbəxtlik şərbətini içə bilmədim. Bu ömrü təzədən yaşayam gərək. Arzularım göz yaşımda boğuldu. Həyat boş əfsanə, quru nağıldı. Bünövrəsiz divar kimi dağıldı. Bu ömrü təzədən yaşayam gərək. Demirəm ki, kefim daim saz olub. Demirəm ki, qarlı qışım yaz olub. Hesabladım, xoş günlərim az olub. Bu ömrü təzədən yaşayam gərək. Bir dəfə verilir ömür hər kəsə, azdır, çoxdur, qismət budur, nə isə, Allah izin versə, Tanrı nə desə, bu ömrü təzədən yaşayam gərək. İlahidən qüvvət alam, güc alam, körpə olam, cavan olam, qocalam, bu ömrü verəndən bir də borc alam, bu ömrü təzədən yaşayam gərək. Bülbüllərin nəğməsindən doymadan, çiçəklərin zöhrəsindən doymadım, gözəllərin sevgisindən doymadım. Bu ömrü təzədən yaşayam gərək. İnsafdımı, vaxtın sazın çalmayam. İnsafdımı, həyatdan kamalmayam. Elə yaşayam ki, peşiman olmayam. Bu ömrü təzədən yaşayam gərək. Zəhər, şərbət dolu bir camdır ömür. Tez yanıb, tez sönən bir şamdır ömür. Qəfil görürsən ki, ağlar müəllim, tamamdır ömür. Bu ömrü təzədən yaşayam gərək. Gileyli bəylərəm sasa düşübdən, min ağrı, min azı keçir qəlbimdən. Həyatın mənasını duymaq üçün mən bu ömrü təzədən yaşayam gərək. Allah izin versə, Tanrı nə desə, bu ömrü təzədən yaşayam gərək. Arzum budur ki, Şamo müəllim, Allah verdiyi ömrü ömür yoldaşın, həyat sirdaşın Əminə xanımla, nəvələrinlə, övladlarınla xoşvət və mənalı yaşa. Ad günün mübarək olsun. Var olun. Gileyli bəylər də salamlayırıq. Bizi bugün izləyir. Var olsun. Bəylər, qələmin yazar olsun, sözündə kəsər olsun, işıqlı səhərin olsun. Var olun. Çox təşəkkür edirəm reklam dəqiqələrinə bağlamaq. Bir reklama bağlanaq, reklam dəqiqələri. Arzu Şadlıq Sarayı müasir işıq effektləri ilə tərtib edilmiş 100-150 nəfərlik banket zalımız, 350-600 nəfərlik VIP zalımız artıq xidmətinizdədir. Siz burada milli, Avropa və Şərq mətbəxinin ən ləziz təmlarını Dada və Şadlıq Sarayının sizin üçün təşkil etdiyi bir çox möhtəşəm fürsətlərdən yararlana bilərsiniz. Öz xoş günlərini bizə həvalə edənlərə Şadlıq Sarayımız müasir rəqs qrupu, təntənəli aş mərasimi, tort, zər və şar yağışını kranla çəkilişib hədiyə edəcək. Bakıxanov qəsəbəsində yerləşən Arzu Şadlıq Sarayının əlaqə nömrələri 012-428-3333 050-428-3332 Və buyurun. Thank you.
müəllim hazır ol. Dağlar nə müddətdir həsrətindəyəm, ötən günlərimi gəz mənə göndər. Gecikən kəlini ay lələ ay lələ ay lələ ay lələ yarpızla bir gəl o xala yocunda dağlardan haray dağlar haray dağlar saçlarıma yağar oldu qaray dağlar qaray bir vəfaya könül verdim cəfasını çəkdim gördüm sizə deyiləsi dərdim var ay dağlar var ay dağlar yanar sadiq ağamalı Könlümdə eşqin məlavi Ax sinənin qara xalı Kimə qaldı gör ay dağlar Gör ay dağlar Gör ay dağlar Bilirəm ki yol gözlüyür o çəmən Yetişib çiyələy Ey, açıb sənin ufər nərgiz yasəmən Yapış bu dağından pərişan telinə Düz mənə göm Aman, aman, aman ayda Allah sizi bu səsi sizə çox görməsin. Var olun. Allah sizi qorusun. Şamam müəllim, inanın.
həm tamaşaçılarımıza, həm bütün xalqımıza elə bir sevinç bəxş elədiniz ki, bu səsinizlə, bu gözəl ecazkar səsinizlə doğrudan da verilişimizdən aydın da gecənin sehrinə əsl sehr qatdınız. Fəzail müəllim, var olun. O sazınız doğrudan da... Çox sağ olun. Dirşad xanım. Özür istəyirəm, Fəzail müəllim, özür istəyirəm, qoy mən deyim. Demək, Gödəkdonu havası... Ulu Dədə Şəmşirin havasıdır. Biz bunu Fəzail müəlliməklə bir 10 il, 15 il bundan qabaq Fəzail müəllimin şəxsin böyük əziyyəti nəticəsində Azərbaycan Radiosunun fonotekasında bu lent yazısı var. Bu Dədə Şəmşirin sözlərindən Gödəkdonu havası mənim müşahidətini, bax bu qardaşım eləyib, var olsun barmaq. Bu gün onun burada olmağı məni ruhlandırdı. Mən ağır şərli bir də Gödəkdonu havasını 10 eşkin oxudum. Eşk olsun. Çox sağ olun, Fəzail müəllim. Çox sağ olun. Allah səcan sağlığınız, halalınız olsun. Biz nə qədər sizin üçün əziyyət çəksək də, zəhmət çəksək də azdır. Həqiqətən siz bizim böyük sənətkarımız. Mən nəyi demək istəyirdim, Rişad xanım? Şamo müəllim, indi bax bu havanı oxuyanda biraz köyrəldim. Niyə? 95-ci ildə bizim Gədəbəylərin bir toyu idi. Şamo müəllim bu havanı orada da oxumuşlar, hala müəllim. İnandırım tam səmiyyətindən və tamaşaçılarımızı da özümü tutub deyirəm. 25 il bundan öncəki səslə, bugünkü səslə heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Və bizim Həmid müəllim var, prorektorun, bilirsiniz də dostum. Deyir, Şamo müəllimin səsi elə bil bülbül səsidir. Bülbül kimidir, cəhcəh vurur. Buradan Həmid müəllim də salamlayıram. Salamlar olsun. Şamo müəllimə, Şamo müəllim, üzr istəyirəm, bəlkə də Azərbaycanımızda yeganə sənətkarlardandır ki, Şamo müəllimin səsini Allah Taala qoruyub saxlayıb. Tanrı mükafatlar. Bəli, bəli, bəli. Və çox təşəkkür edirəm. Bir telefon bağlantımız var. Alo. Axşamınız xeyir olsun, Şəhər xanım. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Allah sizin canınız salamat eləsin ki, gözəl bir insanın ad gününü məhz sizin öz kanalınızda, öz verilişində aparırsınız. Borcumuzdur. Bu, Azərbaycan xalqı üçün fəxr olan səsi ilə, avazı ilə, səhnə mədəniyyəti ilə özünü milyonlara sevdirən Şamlı qardaşımız, Şamlı əzizimizin bir gün ad günüdür. Şamlı müəllimə can sağlığı arzulayıram. Allah Taala onun səsini qorusun. Mən Şamo müəllimi tanıyıram gənclik illərindən. 30 il bundan qabaq nəzr oxuyubsa, maşallah, hələ indi də ondan yaxşı oxuyur. Dünyada çox nemətlər var. Onun başı, tacı can sağlığıdır. Qardaşıma can sağlığı arzulayıram. Bir də Şamo müəllimi belə tərəbətə saxlayan, onun qayğısını çəkən Əminə xanıma sağ ol deyirəm ki, qardaşımız belə yaxşı qoruyur, onun nazı ilə oynayır. Sizə təşəkkür edirəm ki, maşallah, əla veriş aparsınız. Sizin verişi onun üçün dəyərlidir ki, həm dəyəri qonaq dəvət edirsiniz, həm də verişi özünü yaxşaparsınız. Verişin vaxtınız olduğuna görə vaxtınızı almaq istəmirəm. Hamını salamlayıram, can sağlığı arzulayıram Şamal qardaşıma. Sağ olun, şair, öpürəm sizi. Çox sağ olun, zənginizə görə, hörmətli bəylər müəllim. Çox sağ olun, xalqımızın, hamımızın, istər də mənim borcumdur ki, xalqımızın belə dəyərli, gözəl insan üçün, bütün sənətkarlarımız üçün, dəyərli sənətkarlarımız üçün bizlərin borcudur ki, o cür onları dəvət eləyək və onlara az da olsa öz dəyərimizi əlbəttə verək. Tamaşaçılar da bilsinlər ki, xalqımızın bax belə doğrudan da sevilən, seçilən evladları var, sənətkarları var. Azərbaycan xalqı elə bax bu muğamı ilə, sazı ilə, sözü ilə başqa ölkələrdən seçilir. Kim dedi onu? Rişad xanım, Təvəl müəllim, Şamo müəllim başlar. Başlar tel olsun. Ay, nə gözəl. Başlar tel ilə Şamo müəllim şöhrətlənir. Sən Məmməd Arazın o sözlərlə, biz də bu yerlərdə gəlməyəm. Doğrudan, nə gözəl, nə gözəl. Çox insansa, duman gəlir. Gədə bən şu havası başlar. Elə Şamo müəllim baş sarı telə oxusun, duman gəl get bu dağlardan. Biz də gecənin sehrinin bir gözəl bir bizim tort kəsmə anımız olacaq. Onunla da biz elə tortumuzu hazırlayaq. Şamanı çox sağ ol. Buyurun. Fəzail müəllim. Thank you.
çox xahiş edirəm. Bu tortu zəhmət olmasa yaxınlaşdıraq Turan. Zəhmət olmasa ora. Elə mən fürsətdən istifadə edirəm. Tək bugün doğum günü olan Şamu müəllimin simasında Gəncədə yaşayan daim tamaşaçımız olan Seyid ağanın nəvəsi Seyid İlqarın da ad günüdür. 55 yaş tamam olur. Elə onu da təbrik eləyək və dəyərli dostlar, yaxınlaşaq bu gözəl anımızı Şamu müəllimin ad gününü belə bir qoyun yandıraq, bir dəqiqə qoy Şamo müəllim hələ arzularını tutsun. Teşəkkür xanım, əlbəttə bağırdınız. Buradayım, buradayım. Yox, durun, eybi yoxdur, durun yanda. Təşəkkür edirəm. Çox sağ olun. Hamıya minnətdaram, hamıya, əziyyət çəkənlərə, gələnlərə, qonaqlara, musiqiçilərə, tamaşaçılarıma, hamısına minnətdaram. Salamlar deyirəm dostlarıma. İndi Şamu müəllim, mən indi bir Şamu müəllim, ürəyinizdə əlbəttə o qədər gözəl arzularınız var ki, dostlarınızla bütün bugünkü qonaqlar, hamı ürəyində əlbəttə sizə gözəl arzular tutub. Ürəyinizdə gözəl bir arzu tutun və bu şamları özünüz, arzularınız inşallah ildən ilə bəli çin olsun, çin olsun, arzunuzdan arzu doğsun, bir arzumuz yerinə yetsin, digəri yerinə gəlsin. Buyurun. Tutdum. Üfürün. Tutdum. Qoy yuxarı edeyim. Bir, iki, üç. Bravo! Gözəl bir arzu tutdum ürəyimdə. Allah arzunuzu yerinə yetirsin. Allahdan arzum budur, gələn mənim ad günümə qədər Qarabağ torpaqlarımızda bax beləsiz şamlar tez-tez yansın. Amin. Toy bu saat şikəstlər sədaları göylərə ucalsın. Bizim hörmətli sənətkarlarımızla bir yerdə Şamay Sayevdə qarış-qarış gəzdiyim o torpaqları bir də gedim görüm. İnşallah. Və dəyərli tamaşaçılar, mən sağollaşıram. Amma sonda hər biriniz, Qəzail müəllim, gözəl bir ifa ilə əlbəttə bugün Şığına toplaşdığımız bizim çox dəyərli, çox sevdiyimiz gözəl sənətkarımız, gözəl müğənnimiz, elimizin, obamızın fəxri olan Şamu İsayevin doğum gününü gözəl bir ifa ilə bir daha təbrik eləmiş oluruq. Bunu indi yardım edək, kənara qoyaq. Sonda gözəl bir partner. Buyurun. Fəzail, buyurun zəhmət olmasa.
Qurban olun kəlli salın siminə. Çal fəzail, ruhani çal, ruhani. Bələnmişik bu dünyanın qəbinə, dərdin alıb ruhani çal, ruhani. Sağı xəzan vurmuş gülə bax, əsli sevdi kərəm yandı külə bax, o qızdakı tez ağaran telə bax, çal fəzail, ruhani çal, ruhani!